Felaketti. Ben peynir karamadamam. Kimi istiyorsan gel. Hmm. Ne yapıyorsun? Musiqi ruhun qidasıdır, düzdür? Bəli. Onda belə bir sual ortaya çıxır ki, niyə bu 20 yanvarın kurğunda həmişə rock olur? Sən akazvici qohumun var imiş o. Var, var. Ona görə belə bək gedirsən. Mən YouTube-dan yükləyiblər, Qurban olum. Rafael. İskəndərov, Qurban olum. İskəndərov, o kimdir? Fəlidən doğru xəbər. Şənbə günü, saat 20-də, Xəzərdə.